Müşkillərimiz xana, yaxşılardan uzaq. Aparıcılarımız xana, yaxşılardan uzaq. Müğənnilərimiz xana, yaxşılardan uzaq. Psixoloqlarımız xana, 1% yaxşısından uzaq. TikTokerlər xana, orada faiz yoxdur, xana da elə. Blogerlər xana. Bəzi həkimlər, çılpaq danışan həkimlər, hələ olarsa kişi də var, utanın, ölün, yerə girin. Əgər sizə kişi demək olarsa, ölün, ölün, ölün. Elə sizə görə deyə hər şey xana olub. Şah İsmail Xətanın bir sözü var, deyir, o məmləkətdə ki, xana çoxdur, pozğun çoxdur. Və pozğun çoxdur, birində daha nə dedim, o məmləkətdə kişi azdır. Bizim az qalan faiz kişilərimizdən uzaq olsun da, yəni. Allah onları saxlasın. Məhv elədizi bu məmləkətdə kişiliyi. Azadlıq da deyib, müasirlik de deyib, zad elədiniz, kanalizasiya elədiniz. Bu xalqı, yazıq xalqı. Kim pozdu bizi? Deyəcəksiniz filan filan filan. Xeyr, nə Türk, nə Rus, nə Fars, nə o birisi, nə bu birisi bizi pozdu. Bizim içimizdə pozğunluq var idi. Sadəcə onu üzə çıxardan lazım idi, çıxartdı da. Kim çıxartdı, nə çıxartdı? TikTok, Instagram. Bilirsiniz, bu qadınların da, pozğunların da çox olmasında kişilərin günahkardılar. Kişilər günahkardılar. Hər elə yaxşı kişi arzulayıram. Yaxşı, bir alo Siz hansı müasirlə danışırsınız? TikTok'da ay oğul, imkan verin mən deyim müasir. Sizin müasirlik TikTok'da, sosial şəbəkələrdə pozğunluğu təbliğ eləmək deyil. Mən müasir deyirəm. Bunu mən sizə deyirəm. Bilmirəm. Mən deyirəm bunu sizə. müasir deyirəm. Pozğunluqdur o. Onu müasirliyinə əlaqələndirməyin adam. Nadir bəy, mən onu demirəm. Ya təzə mahnı çıxır. Mən də gedim. Yox, təzə mahnı çıxır. Təzə mahnı çıxır. Onu harda Yavaş yaymıyorsunuz? yavaş qovursun. Mahnıya qulaq asan yoxdur. Heç kimə mən mahnı, bax bu mahnı oxudum indi mən bugün. Baxın Instagramda 7000 izləyici xalaqətini qalmasın belə. Nəvəm-nəvdən şəkil qoyub 2 milyon baxıblar. İnsanlara sənət və musiqiçi, at satın alətləri gedin taksi şoförü işləyir. Neyizə lazımdır bunlar? Sənət lazımdır. Yəni ki, Sen qurtarmışıq. Uşaqlarımızı vermir musiqiyə. Çünki indi lazım deyil. Doğrudan da bizim